Salam xanım, ümumi səhiyyənin inkişafı ilə bağlı nə deyə bilərsiniz? Ağsu rayon Mərkəzi Xəstəxanasının baş həkimi Şərəbanu Məlikova. Ağsu səhiyyəsi 72 min əhaliyə xidmət göstərir. Bu xidmət rayon Mərkəzi Xəstəxanası və kənd ambulatoriyaları və tibb məntəqələri vasitəsilə həyata keçirilir. Hal-hazırda bizim Mərkəzi Xəstəxanada ümumiyyətlə, rayon səhiyyə şöbəsində uşaqların icbari dispanserizasiyası prosesi uğurla həyata keçirilir. Belə ki, 21.375 nəfər uşaq kontingentindən hazırda 19.378 nəfər uşaq tibbi müayinədən keçirilib. Bu uşaqlar arasında xəstəliklər aşkar olunur və bunlar vaxtında dispanser müşahidəyə götürülərək uşaqların vaxtında düzgün müalicəsi təşkil olunur. Bundan əlavə, Ağsu səhiyyəsində uğurlu əməliyyatlar həyata keçirilir. İnfeksiyon xəstəliklərin qarşısının alınması üçün profilaktik tədbirlər həyata keçirilir. Belə ki, onun nəticəsidir ki, Ağsu səhiyyəsində, Ağsu rayonunda bu infeksiyon xəstəliklərin demək olar ki, çoxunun qarşısı alınmışdır. Hal-hazırda uşaqlar arasında kəskin respirator xəstəliklər bu dispanserizasiya zamanı aşkara çıxarılır ki, bu xəstəliklər də uşaqların vaxtında müalicə olunaraq onların ağırlaşma proseslərinin qarşısının alınmasına köməklik göstərir. Səhiyyə sistemində 78 həkim çalışır. Bu həkimlər öz hər sahə üzrə burada mütəxəssislər fəaliyyət göstərir. Bu həkimlərin vaxtlı-vaxtında öz təhsillərini, bilik səviyyələrini artırmaq üçün biz onları təkmilləşmə kurslarına göndəririk. Bu həkimlər içərisində xarici ölkələrdə bu kurslardan keçənlər var və onlar müvəffəqiyyətlə kursdan keçdikdən sonra imtihan verərək sertifikasiya komissiyası tərəfindən bunlarla sertifikasiya ilə təmin olunurlar. Ümumiyyətlə, Ağsu səhiyyəsində demək olar ki, irəliləyişlər, müvəffəqiyyətlər çoxdur və biz çalışırıq ki, bu müvəffəqiyyətlər daha da çox olsun, artsın. Ümumiyyətlə, əhali arasında xəstəliklər vaxtında aşkar olunaraq qarşısı alınsın. Bir şey qeyd etmək istəyir, bu şəkər xəstəlikləri həddindən artıq inkişaf eləyir, şəkər xəstəlikləri artır. Biz rayonda hər ay demək olar ki, təzə 19, 20, 21, belə xəstələr, yeni ilkin xəstələr aşkara çıxardaraq dispanser müşahidəyə götürürük. Bizə bu səhiyyə sahəsində fəaliyyət göstərməyimizdə, ondan sonra müvəffəqiyyətlə işlərimizin qurulmasında Səhiyyə Nazirliyinin bizə göstərdiyi xidmətlər, bizə göstərdiyi yardımlar böyük rol oynayır. Biz çalışırıq ki, əhali bizdən razı qalsın.